Salam dəyərli müştərilər, bugün sizə Xırdalanda Heydər Parkının yanında 64 kvadratdan ibarət 2 otaqlı mənzil çəkib təqdim edirəm. Deməli, girişdə sağ tərəfdə sanitar qovşağıdır, bütün aksesuarları var. Evdə görünən, xatırladıram, bütün əşyalar qalacaq. Evimizin qonaq otağıdır. Belə bir qonaq otağı var. Qazlı, lifti, kupcalı binada yerləşir. Prospekt yolunun kənarında, Heydər Parkının yanında. Evimizin mətbəx hissəsidir. Mətbəxdən yataq otağına keçid var. Gördüyünüz kimi yataq otağıdır. Və panoraman gördüyünüz kimi prospekt yolunadır. Dəyərli müştərilər, ilk olaraq evimizin satış qiyməti 88.500 manatdır. Real alıcı olarsa qiymətdə cüzi indirim olacaq. Deməli, yataq otağına buradan da giriş var, mətbəxdən də giriş var. Gördüyünüz kimi. Evdə görünən, bir daha xatırladım, bütün əşyalar qalacaq. Qazlı, liftli, kupcalı mənzildir. Tam təmirlidir, kreditlə satılmır, nəqd satılır. Dəyərli müştərilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsə, kanala abunə olub, videoları bəyənməyi unutmayın. Vaxtları bizə üçün çox sağ olun, təşəkkür edirik.